Heydər Əliyevin sənət adamlarına hörməti hər zaman olub, onun tamaşalara hər gəlişi, fikir söyləməsi teatr kollektivlərini yeni yaradıcılıq uğurlarına ilhamlandırırdı. Teatrların repertuarları yenilənir, zənginləşirdi. Klassik əsərlərin yozumuna müasir baxış qüvvətlənirdi. İllərdir Azərbaycan Dövlət Akademik Musiqili Teatrda çalışan xalq artisti Afaq Bəşir qızı Ulu Öndərlə ilk görüşünü belə xatırlayır. Naxçıvana mən qastrolə gedəndə Dadaşbala əməliyyatı tamaşasıyla, onda rəhmətli Fəttah müəllim, Naxçıvanın mədəniyyət naziri mənə belə bir söz dedi, çox yaxınlıydıq. Dedi ki, Afaq qızım, sən Heydər Əliyevlə görüşmək istəyirsən mi? Məndə o qədər böyük maraq yarandı ki, və bu maraq məndə o qədər belə, məni belə cuşa gətirdi ki, mütləq biz görüşməliyik. Getdik və çox səmimi, çox mehriban qarşıladı. Bir balaca da soyuq dəymişdi ona. Hə, və biz oturduq, uzun uzadı söhbət elədik. Orada bir söz dedi, dedi, Bəşir Səfəroğlu çox xoşbəxt adamdır və öz ahirət dünyasında çox rahat yatır ki, onun Afaq kimi qızı var. Onun qarşısında çıxış etmək böyük məsuliyyətidir. Ömrünü bu sənətə vermiş aktyorlar da, aktrisalar da təcrübəsindən ifa etdiyi rolun böyük və ya kiçiliyindən asılı olmayaraq Heydər Əliyevi zalda tamaşaçı qismində görəndə mütləq o həyəcanı yaşayırdı. Çünki ümumili lider həm də diqqətli tamaşaçı idi. Bütün rolları, obrazları dəqiqliklə izləyir, səhnə arxasında hər birini ayrıca tərif və ya tənqid edər, öz tövsiyələrini verərdi. Mən Bəşir teatrında işləyirdim, mənim öz teatrım idi və bir gün Polad Bülbüloğlu mənə zəng elədi, nazir idi onda. Dedi ki, bəs Afaq haradasan? Dedim ki, mən Moskvadayım. Dedim, tamaşa verməliyəm, onun proqom məşqləri gedir. Dedi, Afaq, canab prezident dedi ki, Heydər Əliyev dedi ki, teatrın açılışında nə olursa olsun Afaq olmalıdır. Onda musiqili komediya gedirdi. Mən heç bir söz demədim və deyə də bilməzdim. Və mən uçdum gəldim Azərbaycana, gəldim tez, götürdüm o olmasın bu olsun da deməli sənəm obrazını və biz çox böyük müvəffəqiyyətlə deməli o olmasın bu olsunu oynadıq. Çox xoşuna gəldi səhnənin qırağında. Biz təriflədi, dedi ki, bir teatrdakı deməli, Afaq var, Hacı Baba var, o teatrda mən arxayınam. O, ciddi simanın arxasında səmimi həmsöhbət vardı. Onunla söhbətlər sənət adamları üçün çox maraqlı keçirdi. Tamaşalardakı yorğunluğu yaradıcı heyət səhnə arxasında Ulu Öndərlə səmimi ünsiyyət zamanı unudurdular. Dostumuz idi, sirdaşımız idi, doğmamız idi, yaxınımız idi. Hamı gözləyirdi ki, dövlət konserti olsun və sonra o konsertdən sonra səhnənin arxasına gəlsin. Çünki bütün incəsənət xadimləri öz problemlərini ona demək üçün o anı gözləyirdilər. O görüşdə deməli, göstərdiyimiz konsert və ya tamaşadan çox uzun gedirdi. O qədər o hamıya bir-bir diqqətlə qulaq asırdı, problemli həll eləmək üçün yanındakılara tapşırırdı. Ümumilli liderimiz Heydər Əliyev ömrünün sonuna qədər Azərbaycan incəsənətinin, o cümlədən teatr sənətinin inkişafı üçün əlindən gələni əsirgəmədi. Onun ölməz ideyaları bugün də yaşayır. Gülnar Elqarqızı, Fərid Ələkbərli, Teleseher.